Sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Laçın və Kəlbəcər rayonları istiqamətindəki təxribatlarına Azərbaycan ordusunun verdiyi tutarlı cavab bir daha göstərdi ki, hər an ayıq sayıq olan silahlı qüvvələrimiz düşmənin istənilən hücumunun qarşısını almağa qadirdir. Ermənistan hərbi siyasi hakimiyyəti anlamalıdır ki, ölkəmizə və hərbi bölmələrimizə qarşı ardıcıl həyata keçirilən təxribatların sonu bundan da pis nəticələnə bilər. Təxribatlar onu göstərir ki, Ermənistan tərəfi buna ciddi olaraq hazırlaşıb, baxmayaraq ki, paralel olaraq Azərbaycan və Ermənistan nümayəndə heyəti delimitasiya və demarkasiya ilə bağlı danışıqlar aparır. Bu da Ermənistan tərəfinin siyasətinin iç üzünü göstərir. Eyni zamanda Ermənistanın niyyətlərini açır. Təəssüflər olsun ki, Ermənistan tərəfi hələ də sülh danışıqları hazır deyil və müxtəlif yollarla bu sülh danışıqların gedişatına əngəllər törədir. Azərbaycan təxribatlara gərəkən cavabı verməklə yanaşı düşmənin ölkəmizlə sərhəddə, Laçın, Kəlbəcər və Zəngilan istiqamətində qurduğu bütün hərbi təyinatlı obyektləri darmadağın etdi. Hansı ki, həmin obyektlər təhlükəsizliyimizə təhdid yaradırdı. Ordumuzun həmin bölgədəki bütün nəqliyyat kommunikasiya sistemini çox mühüm yüksəklikləri nəzarətə götürməsi ilə bu təhlükəyə bir dəfəlik son qoyuldu. Artıq Ermənistan sözü gedən sərhəddə Azərbaycana nə indi, nə də gələcəkdə heç bir real təhlükə yarada bilməyəcək. Ermənistanın, Azərbaycanın silahlı qüvvələrinin deyərdim əlaqə yollarının və eyni zamanda bizim həmin mövqelərdə yerləşən postlarımızın boşluq ərazilərinə minaların yerləşdirilməsi bundan xəbər verir ki, Ermənistan Azərbaycanın mövqelərinə ciddi bir təxribat hazırlayırdı. Ancaq Azərbaycan ordusunun ayıq sayıqlığı nəticəsində bütün bunların qarşısı qətiyyətlə alındı. Xeyli sayda hərbi texnikası, milyarddan artıq dəyəri olan 2 S-300 raketi, 200 nəfərə yaxın canlı qüvvəsi, çoxlu sayda hərbi obyekti, onlarla postu məhv edilən, yüzlərlə yaralısı olan Ermənistanın dağıdılan hərbi təyinatlı obyektlərinin bərpası üçün ən azı 4-5 il vaxt lazımdır. Bütün parametrlərə görə itkiləri Azərbaycana qat-qat çox olan Ermənistan çətin ki, uzun müddət özünə gələr. Azərbaycan ordusu Ermənistanın ərazisində 7 saat davam edən unikal əməliyyat gerçəkləşdirməklə Yerevanın ciddi cəhdlə hazırlaşdığı bütün hərbi planlarını və revanşi siyasətini darmadağın etdi. Bu hadisə Ermənistana növbəti dərs olmalıdır. Yerevandakı siyasi hərbi hakimiyyət artıq anlamalıdır ki, haqq da, ədalət də, güc qüvvə də Azərbaycandadır. Ermənistan hansısa qüvvələrə xaricdəki erməni diasporuna arxalanıb Azərbaycanı nə faq qarşısında qoya bilər, nə də onunla mübarizə aparır. Südabə Cangirli, ASTV Xəbər.